Hörmətli izləyicilərimiz, sizlərə köhnə məhəllələrin birində köhnə tikili, evin də torpağın da kupçası olan paket kupçalı 2 otaqdan ibarət həyət evi çəkib təqdim edirəm. Qapısının ağzına qədər asfalt. Danışmaqdansa, gəlin sizə lap əvvəldən, lap başdan göstərim, özünüz söhbətin nədən getdiyini görəsiniz. Masazır qəsəbəsində General Hakim Abbasov küçəsində həyətinə avtomobil daxil olan hardasa 4-5 ilin evidir, dəyərli izləyicilər. Qapının ağzına qədər asfalt küçədir. Yolun sağ tərəfidir. Aşağı tərəf Qurtuluş 93-dür. Marşrut dayanacağından 100 metrlik məsafədə. Yuxarıda Zaur Həsənov küçəsidir. Çox qəşəng yerdə yerləşir. Ətraf tam yaşayışdır. Qazı, suyu, işığı hamısı qaydasındadır. Kanalizasiya mərkəzləşdirilmiş kanalizasiya sistemi. Avtomobil salmağa yeri var. Ehtiyac su çəni, pit minutqası. Burada indi əlavə əşyalarınızı yığarsınız. Hətta orada ünvan nüqtüsünün əlavə olaraq kanalizasiya xətti, su xətti çəkilib. Nəmişlik qram da yoxdur, hörmətli izləyicilər. Baxa bilərsiniz. Bütün otaqlara keçid, havalanma yerləri falan hamısı qaydasındadır. Ev qoşa kubiklə inşa edilib. Qiyməti 52.000 manatdır. Masazır qəsəbəsində yerləşir. Marşruda məktəbə tam yaxındır, hörmətli izləyicilər. Bütün kombi xəttləri, kommunal xəttlər hamısı qaydasındadır. Hamamın aksesuarları qaydasındadır. Ola bilər ki, az yaşayıblar, sonra köçüb gediblər. Baxın, hal-hazırda evin vəziyyəti belədir. İnternetinə qədər qaydasındadır. TV xəttinə qədər çəkilib. Evin qiyməti 52.000 manatdır. Sənədi, evin də, torpağın da kupçası var. Yəni, gəlin, bugünkü gün düşün qeydiyyatda. Krişiyə çıxmağa yeri və burada yerləşir evin yataq otağı. Pəncərələrin qarşısı açıqdır. Qiymət 52.000, indirim biraz da olacaq. Sağ olun, salamat qalın.